من همیشه فخر میشم. بوجود فخر دارم که من آذربایجانیم. Akşamınız xeyir olsun, əziz televiziya tamaşaçılarım. Biz sizləri Yekaterinburq şəhərinə salamlayırıq. Azərbaycan üçün çox uğurlu bir il olur. Allah sizə uğurlar qismət eləsin. Ayşə Həkməlim, gəlin bir yanımıza, xoş gördük, salamlayıram. Ən çox pişirdiyimiz Azərbaycan mətbəxidir. Gözəl bir günə gəlmişik. 50 yaşınız mübarək olsun deyirik. Sağ olun, çox sağ olun. Səadət xanım, xoş gəlmişsiniz. Sən Azərbaycanlısan. Hər bir insan gərək xalqı üçün işləsin. Çingiz müəllim yubiley münasibəti ilə bura yığışmışıq. Ona işlərində müvəffəqiyyətlər arzu edirik. Mən də həyat yoldaşımı təbrik edirəm. Mənim üçün böyük bir şərəfdir. Bugün bu yubileydə mən iştirak edirəm. Çingiz müəllim təbrik edirik. Çox şadam ki, mənim belə doğma qardaşım var. Həlli yaş nədir hələ, həlli yaş nədir hələ. Bu təbrik sənin üçün səslənir, ad günün mübarək. Vətəndən ayrı uzaqlarda. Salam, xoş gördük əziz və dəyərli televiziya tamaşaçıları. Salam, Azərbaycan verilişi yenə də efirdədir. Bu dəfə isə sizləri Perm şəhərinə salamlayırıq, amma fərqli tərzdə, fərqli yerlərdə salamlayacaq inşallah. Çox hörmətli, dəyərli Çingiz müəllimin yubileyidir. 50 yaşı tamam olur. Çingiz müəllimi təbrik edirik. Elə özü də gəlib ki, bizi qarşılasın. Və istəyərdim ki, elə Perm şəhərində yaşayan azərbaycanlıların diaspor sədri və həmçindəki artıq dünya miqyasında, dünya arenasında öz sözünü deyən tanınmış Çingiz İsayevi salamlayım. Xoş gördük. Fərqli tərzdə gəlmişik bugün, gözəl bir günə gəlmişik. 50 yaşınız mübarək olsun deyirik. Sağ olun, çox sağ olun. Səadət xanım, xoş gəlmişsiniz Perm vilayətinə. Həqiqətən bugün Rusiyanın çox regionlarından dostlarımız, qardaşlarımız, diaspor sədrləri gəlir. Biz bu dəqi gedib onları qarşılayarıq, qeyd eləyərik. İnşallah. İnşallah. Çox gözəl bir daha Çingiz müəllimə söyləyirik ki, doğum gününüz mübarək olsun əziz izləyicilər. Əyləşirsiniz ekran qarşısında yalnız və yalnız. Salam Azərbaycana baxırsınız. Salam Azərbaycan. İsayev Çingiz Mikayloğlu Quba rayonunda anadan olub. Məktəbi 10-cu sinifə qədər məhz Qubada oxuyub. Daha sonra isə Moldovaya əsgərliyə gedib. Məktəbi bitirdikdən sonra Moskvada akademiyaya daxil olmuş və oranı bitirmişdi. Ondan sonra Perm vilayətinə köçmüşdü. Ziyalıların, axsaqqalların seçimi ilə məhz burada Azərbaycan cəmiyyətinin sədri təyin edilmişdi. 2011-ci ildən cəmiyyət fəaliyyət göstərir. Hal-hazırda Ümumrusiya Azərbaycan Konqresinin Perm vilayəti üzrə sədridir. Çingiz İsayev bir çox fəxri adlara layiq görülmüşdü. Məhz cəmiyyətin köməyi, ən əsası isə Çingiz İsayevin dəstəyi ilə gənclərimiz burada bir çox nailiyyətlərə imza atmışlar. Çingiz İsayev ailəlidir, 3 övladı var. Əziz izləyicilər, artıq verilişimizə başlamışıq. Mən istəyərdim ki, Çingiz müəllimlə bərabər bir balaca onun həyat tərzindən və həmçindəki onun xarakterindən danışaq. Həmçində Çingiz müəllimi daha yaxından tanıyaq. Salamlayırıq sizi Çingiz müəllim, xoş gördük. Şəhərdə artıq biz bir balaca söhbət elədik, bir daha təbrik edirik. 50 iliniz mübarək olsun. Biz sizi iş otağına ona görə gətirdik ki, burada ona görə çəkiliş eləmək istədik ki, bir balaca sizlə fərqli bir söhbət eləyək, fərqli suallar verək bu dəfə sizə. Çingiz İsayev kimdir? Harda anadan olub, məktəbi harda bitirib və necə olub ki, akademiya qəbul olub, öz istəyinə yoxsa necə? Ümumiyyətlə, tərcümeyi halınızı biləsiniz. Bir də xoş gəlmişsiniz. Mən Quba rayonunun Qamqam kəndinin orta məktəbini bitirmişəm.
Orta məktəbini bitirəndən sonra əskərliyə 2 il Moldaviya şəhərində Sovet dövründə sürjet eləmişəm. Əskərlikdən sonra Moskva Millis Akademiyasını 91-ci ildə qutarandan sonra Perm vilayətinə gəlmişəm. Perm vilayətində sistemdə işləmişəm 24 il. Hər hazırda təqaüdçüyəm. İndi hal-hazırda Neçə evladınız var? 3 oğlum var. Biri də əskərlikdədir. Biri də əskərlikdədir. Aha, bir oğlunuza bir salamlarınızı göndərin. Daha sonra baxacaq bu çəklişə. Allah Taala hər zaman yolunu açıq eləsin, canını sağ eləsin, hərbi xidmətini sağ salamat başa vursun. Böyük oğlum əskərlikdədir, 3 aydır xidmət edir, Moskva şəhərindədir. Ramil, ona da öz salamlarımı göndərirəm. Arzu edirəm ümumiyyətlə bütün bir əskərlərimiz sağ salamat hər cəbhə önündə xidmət edirlər. Gün o gün olsun ki, Qarabağımızı qeyd eləyək, azad eləyək. Ön cəbhədə olan əskərlərimizə də öz salamlarımı göndərirəm. Arzu edirəm ki, ailələrinə çatsınlar. Uzun ömür, can sağlığı onları arzulayıram. Çox sağ olun, təşəkkürümüzü bildiririk. Arzu edirik ki, bütün əskərlərimiz hərbi xidmətlərini sağ salamat başa vursunlar. Ən əsası isə bütün ailələr fəxr edir ki, onların övladları vətənimizə layiqli şəkildə xidmət edirlər. Çingiz müəllim, 50 il az deyil. Yarım əsrdir. 50 illik həyat təcrübənizdə, həyat kitabınızda yəqin ki, acılı şirinli xatirələr var. Mən istəyərdim xatirələrdən danışaq. Kənd xatirələrindən, uşaqlıq xatirələrindən. Hər bir insanın xatirəsində acılı, xoşlu bir günlər olur. Əlbəttə ki, mənim də xatirələrim çoxdur. Tələbə illəri, uşaq illəri. Ən xüsusi çətinliyim olub, tələbə illəri olub. Ona görə ki, özünüz bilirsiniz ki, başqa bir ölkədə gəlib oxuma çox çətindir. Doğrudan da çətindir. Da, ondan danışmaq istəyirəm. Köməksiz qaldığınız vaxtlar da, olub? Olub, çox olub. Belə kimi üç. Çətinliyə düşəndə sizə kimlər kömək eləyib? Bu, dost, qardaş, həmişə onlar yanımda olub, onları minnətdarımı bildirirəm. Valideynlərinizlə bağlı hansı xatirələr yadınızdadır daha çox? Valideynlərim əlbəttə ki, hər bir insan üçün valideyn tacdır. Onların ruhu şad olsun. Amin. Həmişə onları yadıma salıram. Ona görə ki, valideyndən gözəl insan üçün heç nə ola bilməz. Çox yaxşı. Allah Taala sizin valideynlərinizə rəhmət eləsin, ruhları şad olsun. Ən əsası isə özünüz bugün bir valideynsiz. Arzu edirik ki, baba olasınız gələcəkdə. Övladlarınızın toyuna gələk inşallah. 50 il sizə nə bəxş elədi? 50 il mənə elə gəlir ki, insanın əsl bir vaxtı çatır, məqamı çatır. İnsan biraz müdrikləşir. Ona görə də müdrik olur, biraz dala baxır, uca həyatını başa düşür. Aha. Ona görə də Maşallah, ailəniz var. Ailəmiz var. Hal-hazırda təqaüdçüyəm. Artıq dünya miqyasında tanınırsınız, nəyə ki, Azərbaycan arenasında. Düzdür, mənə elə gəlir ki, 50 ili hədər keçmir. Bax, bu 50 ildə yadınızda qalan ən, belə deyək də, təmtaraqlı gün, təmtaraqlı hadisə hansıdır? Mənim həyatımda çox hadisələr olur. Hər gün bir azərbaycanlı kimi kədərli günlərimiz də olur, şad günlərimiz də olur Perm vilayətində. Baxmayaraq ki, biz qərib ölkədə yaşayırıq, biz həmişə dövlətimizin yanındayıq, dövlətimizdə keçən bütün tədbirləri hamısını burada qeyd edirik. Əziz tamaşaçılar, Çingiz müəllim hər bir məqamı çox düzgün şəkildə vurğuladı, amma bir məqamı da unutmayaq ki, Çingiz müəllim, siz artıq dünya miqyasında tanınırsınız və bir Azərbaycan cəmiyyətinin sədri olaraq dövlətimiz və cənab prezidentimiz tərəfindən diqqətə layiq görülmüsünüz. Cənab prezident tərəfindən tərəqqi medalına layiq görülmüsünüz. Mənə elə gəlir ki, bundan böyük insan üçün qürur, sevinc ola bilməz. Çingiz müəllim tərəqqi medalının sevincini necə hiss eləyir, necə qürur hissi duyur? Bax, bunu hansı sözlərlə ifadə eləyə bilərsiniz? Böyük bir nailiyyətdir. Mən öz prezidentimə, öz xalqıma minnətdarlığımı bildirirəm. Həqiqətən bu hər bir insan üçün gözəl bir yadda qalan hadisədir. Mən minnətdarlığımı bildirirəm. Öncədən xəbəriniz var idi ki, tərəqqi medal alacaqsınız, yoxsa elə tədbirdə həmin təşkil olunan layihədə təqdim olundu sizə? Yox, öncədən xəbərim olmayıb. Hər bir insan gərək xalqı üçün işləsin, bir iş görsün, xalqına hörmət eləsin. Onda mənə elə gəlir ki, nailiyyətlər olacaq. Aha,
Çingiz müəllim doğrudan da, əziz izləyicilər, Rusiya-Azərbaycan münasibətlərinin inkişafa doğru irəliləməsində və yüksək səviyyə çatdırılmasında göstərdiyi xidmətlərə görə cənab prezidentimiz tərəfindən tərəqqi medalına layiq görülüb. Çingiz müəllim bir daha sizə təbrik edir. Arzu edir ki, bundan sonra da yenə də Azərbaycanımıza, dövlətimizə ən əsasisi cənab prezidentimizə xidmət edəsiniz. Və Çingiz İsayevin həyat tərzi hamı üçün çox maraqlıdır. Çingiz müəllimin gündəlik həyat tərzi necədir? Gündəlik tərzi demək olar ki, 25 ildir saat 6-da dururam, əlbəttə işə gəlirəm. Sonra insanlara kömək eləmək. Mənim üçün ən birinci bir insanlara kömək eləmək. Qarşınızda duran məqsəd bəli, azərbaycanlılara kömək eləmək. Aha. Mən bildiyimə görə hətta axşama qədər insanlar gəlirlər bura. Çox olur insanlar burada. Çox mu gəlirlər, müraciət edirlər sizə? Müəyyən müxtəlif problemlər üzrə gəlirlər. Ən çətin problem hansı olub ki, bax onu eləməkdə çətin, yəni həll olunmasında bir balaca çətinliyiniz olub. Elə bir problem olub mu? Belə ki, bu problemlərlə biz tez-tez üzləşirik. Diaspora elə bir insandır ki, o həmişə insanların arasında qaynayan bir insandır. Ona görə insanların arasında olur, onların problemlərini görür. Gücün çatdığı qədər sən gərək köməklik eləyə biləsən insanlara. İnsanın hər biri problem. Görürsən ki, diplomatik başqa səviyyədədir, ancaq diaspora başqa. Diasporanın yanına hər bir problem üçün gəlirlər. Sənəd məsələsi, uşağı məktəbə qoymaq, onu sadalamaqla bizim verilişimiz çatmaz. Ona görə də hər bir insan, mənə elə gəlir ki, diasporun ən birinci, öncədən o gərək xalqın nüfuzunu qaldırsın, bəli, xalqın mədəniyyətini, incəsənətini, tarixini başqa millətləri göstərsin. Çox gözəl. Əziz izləyicilər, bir məqamda vurğulamaq istəyirəm ki, Volqoqrad şəhərinə getmişdi çəkilişə. Orada Qusar bölgəsindən olan çox dəyərli həm yerlərimizi lentə alırdıq. Onlar söylədilər ki, elə İradə xanımı, Rövşən qardaşımızı buradan salamlayıram, salamlarımı çatdırıram. Çingiz müəllim, yəqin ki, sizin də yadınızdadır, bir sizə də videoda çəkib göndərmişdi. Söylədilər ki, Səid xan, Pirim şəhərində yaşayan qohumumuza Çingiz müəllim doğrudan çox köməklik etmişdi. Düzdür, Allah rəhmət eləsin, rəhmətə gedib onların qohumları. Azərbaycana, yəni cəsədin göndərilməsi də çox böyük, yəni dəstək göstərmişsiniz. Allah sizdən razı olsun. Yəni deməyim odur ki, hansı bölgəyə getsək, təkcə Perim deyil. Perimdən, yəni xaricdə də, digər yerlərdə də azərbaycanlılarımıza Çingiz müəllim köməklik göstərir. Əziz nəşrlər, verilişimiz söz axarı ilə davam edir. Çingiz müəllim, növbəti sualımız belə olacaq. Çingiz İsayev özünü xarakterizə edə bilərmi? Xarakterizə Çingiz İsayev kimdir? Bu çox çətin sualdır. Hər bir insan özünü xarakterizovat eləmək hər bir insana çətindir. Ona görə ki, mən elə gəlir ki, bunu dost, qardaş, bizim yerlilər gərək bunu, ətrafda olan insanlar gərək insanı tərifləsin və yaxud pis yerini, yaxşı yerini desin. Xarakterçə güclü söz yoxsa mülayim? Xarakterçə mən insanların arasında olurum. Mən elə gərək ki, sakit, xarakterli bir insanım. Aha. Hər zamanda insanlara kömək eləməyə çalışırsınız. Əlbəttə ki. Mehribansız. Də, mehribanam, bu borcumuzdur. Aha. Əziz tamaşaçılar, doğrudan Çingiz müəllim özünü tərifləməyi sevmir, ümumiyyətlə özü barəsində danışmağı sevmir. Mən söyləyim ki, Çingiz müəllim xarakterincə sakit təbiətli ola bilər, amma həmçindəki problemlərə sinə gərməkdə çox güclü bir insandır, yəni xarakter baxımından. Hər zaman da çalışır ki, əlindən gələn köməkliyi göstərsin ki, azərbaycanlılarımız qərib ölkədə çətinlikdə qalmasın, nəinki Azərbaycanda. Eşitdim ki, Qubaya gedəndə Qubada da insanlar gəlirlər, sizdən kömək istəyirlər. Bax, ora gedəndə mən bilirəm ki, qapınızı döyənlər çox olur. Necə xatırlayırsınız? İndi bax, getmişsiniz də, o anları necə ifadə edə bilərsiniz, necə deyə bilərsiniz? Deyə bilmərəm ki, qapını, aslında dost, qardaş gəlir, olur. Ümumiyyətlə, həyat belədir ki, həyatda insan yoxdur ki, onun problemi olmasın. Ona görə də, əgər insanlar bir-birinə köməklik eləsə, mənə elə gəlir ki, həyatda çox gözəl yaşamaq olar. Çox
köməklik edirsiniz. Köməklik eləmək lazımdır. Mənə köməklik eləyirlər, mən onlara köməklik eləyirəm. Ona görə də hər bir insan gərək bir-birinə köməklik eləsin. Aha, köməklikdən söz düşmüşkən, Çingiz İsayev elə olubmu ki, yaxşılıq eləsin, amma kimlərsə onun bu yaxşılığından, yəni sui-istifadə eləsinlər. Olubmu belə məqamlar? Mənə elə gəlir ki, hər bir insanın həyatında belə məqamlar olur, amma Çingiz İsayev öz həyatından belə məqamları danışsa daha maraqlı olar. Olur, belə kimi məqamlar tez-tez olur. Mənə elə gəlir ki, əgər insan bir dəfə kimisə aldadır, ikinci dəfə üzü olmur qarşılıqlı nəsə demək. Mənə elə gəlir ki... Yalanı bağışlayansız yoxsa necə? Bağışlayıram. Mən ümumiyyətlə bizim Peyğəmbərimiz bağışlayır, biz bağışlayırıq. Biz müsəlman xalqı həmişə bir-birimizi bağışlamalıyıq. O, köməkli elədiyiniz insanlar var ki, hansı ki, sui-istifadə ediblər, bağışlamışsınız onların. Yəni, yalanını və yaxud da ki, hansısa bir sui-istifadəsini bağışlamışsınız. Onlar ikinci dəfə sizin qapınıza gələndə köməyə, onlara yenidə kömək eləmişsiniz? Mən köməklik eləmişəm, ancaq hiss eləmişəm ki, insan biraz utanır, çəkinir. Ona peşman görə olurlar, də peşman olurlar. Aha. Əlbəttə. Çingiz müəllim, peşmançılıqdan söz düşmüşkən belə bir deyim var, deyir sonraki peşmançılıq fayda verməz, heç əhəmiyyət də yoxdur. Çingiz İsayevin 50 illik bu həyat təcrübəsində, həyat səhifəsində peşmanlıqlar olubmu? Belə bir məqam xatırlayırsınız? Ümumiyyətlə, hər bir insan özü özünə yol seçir. Mənə elə gəlir ki, hər ömür getdikcə hər bir insan geriyə baxır. Nəyisə səhv buraxıb, nəyisə düzgün eləməyib, bəlkə isə başqa yoluna gedib, başqa vəzifə seçsəydi, bəlkə də yaxşı olardı. Bu həyatdır, ona görə də mən deməzdim ki, mən peşmanam, mən... Elə tənzimləyirsiniz ki, hər şey qaydasındadır. Elədir, mən xoşbəxt bir insanım, mən belə fikirləşirəm. Hər zaman xoşbəxtlik arzu edirik. Siz bəlkə sözünü işlətdiniz. Çingiz İsayev necə? Bəlkə, kəşkə sözlərini tez-tez işlədirmə həyat səhifəsində və yaxud da ki, gündəli həyat tərzində yoxsa necə? Zamanı durdura bilərdim, kəşkə bunu vaxtında belə eləyərdim. Xeyr, mən bir işi görəndə həmişə onu balanslaşdırıram, aha, fikirləşirəm. Ona görə bir addımı atanda həmişə fikirləşirəm. Ona görə də mənim həyatımda elə kimi səhv işlər olmayıb. Bu, yəni uzaqgörənliyimiz var. Uzaqgörənliyimiz var. Hər bir insan gərək nəyi elədiyi işi gərək fikirləşsin. Aha, çox yaxşı. Çingiz müəllim, çox insanlar var ki, bəzən zamanı vaxtı günahlandırırlar. Siz necə? Belə məqamlar olubmu ki, zamanımız çatmadı bunu eləməyə, kəşki vaxt biraz uzun olardı? Xeyr, mənə elə gəlir ki, hər bir insan özünü gərək günahlandırsın. Gördüyü işdə gərək özünü günahlandırsın ki, mən burada bunu gərək eləməsəydim, gərək başqa cürə. Belə bir məqam çıxır ki, deyir, hər kəs gərək yorğanını ayağına görə uzatsın. Bunu demək istəyirsiniz. Çox gözəl. Çingiz müəllim doğrudan da əziz ləcilər çox uzaq görən insandır. Mən bunu bura gəlib getdiyim təcrübəmdən deyə bilərəm. Çox yaxşı. Çingiz müəllim, sizə hər zaman uğurlar arzu edirik və sonuncu sualımız belədir. Çingiz müəllim ilk dəfə bu qərib ölkəyə gələndə, bu Perm şəhərinə gələndə necə bir insan idi və indi artıq Çingiz müəllim diaspor sədridir. Dünya miqyasında, nəinki Azərbaycan arenasında, dünya arenasında tanınırsınız. Ətrafınızda hörmətli insanlar var. Fərq nədədir? Mən demək istərdim ki, fərq nədə olur? İnsan... Yəni, o vaxtki Çingiz müəllimdən indiki Çingiz müəllim arasındakı fərqi öyrənmək istəyirik. İndiki fərq odur ki, insan ged-gedə müdrikləşir. Də məsuliyyət daşıyır. Ona görə də... Artıq ətrafınızda çox insanlar var. Bəli, dostlar qazanmışsınız. Biz bunu demək istəyirik. Hə, artıq indi diaspor sədrisiniz. Bəli. Yəqin ki, fərq onda olar ki, əziz tamaşaçılar, Çingiz müəllim yəni ifadə edə bilməsə sözlərdən onu qeyd edeyim ki, doğrudan da indi Çingiz müəllim bir diaspor sədridir, insanlara kömək eləyir, kimliyindən asılı olmayaraq müraciət edən hər bir insanın probleminin həll olunmasında müəyyən yollar axtarır və istiqamət verir, dəstək göstərir. Allah canınız sağ eləsin Çingiz müəllim, çox sağ olun, təşəkkür edirik. Biz artıq üçüncü dəfədir bu şəhərdəyik və istəyərdim ki, Çingiz müəllimin bizim verilişlə olan təcrübəsində Salam Azərbaycan verilişini necə dəyərləndirir, necə qiymətləndirir, bax bunları da öyrənək. Mən... Amma bir məqamı deyim, əziz ləyəcilər, Çingiz müəllim bir çox media orqanlarında artıq demək olar ki, həmçinin Rusiyanın telekanallarında, yəni yerli telekanallarda, həmçindəki Azərbaycan mediasında yetərincə işıqlandırılır. Amma Salam Azərbaycan verilişini mən istəyərdim ki, bilirəm ki, xüsusi yeri var. Çünki bu artıq bir saatlıq efirdir və bu da 50 illik yubileyinizə həsr olunacaq. Onun üçün də Salam Azərbaycan verilişinin əhəmiyyətindən, dəyərindən danışardınız. Mən deyincə də Ramiz müəllimə öz salamlarımı çatdırıram. Həqiqətən bu veriliş Dünya TV kanalı
görümlü kanaldır, baxımlı kanaldır. Ən xüsusi Azərbaycanlılar, qərib ölkədə yaşayan Azərbaycanlılar hər biri bu kanalı izləyirlər. Mən minnətdarlığımı bildirirəm bu kanala. Mən istərdim ki, həmişə bu kanal bizim ziyalılarımızı, bizim professorlarımızı, bizim görkəmli insanlarımızı həmişə işıqlandırsın. Sizə uzun ömür, can sağlığı arzulayıram. Sizin kanala uzun ömürlü arzulayıram, baxımlı kanala. Minnətdarım. Əziz izləyicilər, verilişimiz öz axarıyla davam edir, amma bir məqamda vurğulayaq ki, doğrudan da 50 il az müddət deyil. 50 illik kitab səhifəsini, o kitab belə azca-azca vərəkləyəndə orada nələrsə gəlir, xatirələrdən keçir. Çingiz müəllimlə bütün bunlar barəsində söhbət elədi, amma istəyərdi ki, bu 50 ilin belə deyək, sonuncu dəqiqələri ki var, hansı ki bir 51-ci səhifəyə keçəcəyi, bütün bunların hər birini o gözəl məclisdən görüntüləri sizlərə təqdim edir. Əziz izləyicilər, verilişimiz öz axarıyla davam edir. Mən istəyərdim ki, verilişimizin davamında digər qonaqlarımızın təbriklərini də işte Çingiz müəllimin iş otağındayıq. Çingiz müəllim, istəyərdim elə qonaqları özünüz təqdim edəsiniz. Salam Səadət xanım, 2 gündür qonaqlar Rusiyanın bütün vilayətlərindən gəlirlər. Qonaqlarımız hal-hazırda gəlib Ramiz müəllimdir, Kirov vilayətinin diasporudur, Tümən şəhərindən dayıoğlumdur. Onlara minnətləri, xoş gəliblər, minnətdarımı bildirirəm. Çox sağ olun, qonaqları biz də salamlayırıq, xoş gəlmişsiniz deyirik. Ramiz müəllim, sizi də xoş gördük, Kirov vilayəti üzrə Azərbaycanlıların diasporunun sədrisiniz. İstəyərdim ki, siz də öz təbriklərinizi bildirəsiniz və Çingiz müəllimlə neçə ildir dostluq edirsiniz və necə oldu ki, dostluğunuz yarandı, bu barədə danışasınız. Əvvəla salam, salam söyləyirəm. Çox sağ olun. Mən Çingiz müəllimlə Moskvada Ümumrusiya Azərbaycan Kongresinin ofisində tanış olmuşam. Və o vaxtdan elə 5-6 ildir ki yoldaşlıq eləyirik, dostluq eləyirik. Çingiz müəllim yubiley münasibəti ilə bura yığışmışıq. Onu ürəkdən təbrik edirik, uzun ömür, can sağlığı arzu edirik. Yəni ki, mənim üçün çox fərəhli oldu. Gedirib gəldik onun yubileyi münasibətiylə. Olur mu ki, tez-tez zəngləşəsiz, hansısa bir məsələ barəsində müzakirələr eləyəsiz? Həmişə zəngləşirik, bir-birimizlə məsləhətləşirik, problemlərimizdən danışırıq da bir-birimizlə. Onların həlli yollarını axtarırsınız? Bəli. Uğurlar arzu edirik sizə də işlərinizdə. Mən istərdim bir salamlarınızı göndərəsiniz, sizə baxan izləyicilərimizə, bir də ola bilər qohumlar, dostlar, tanışlar, kimsə var. Ürəyinizdən kimlərə salam göndərmək üçün? Salam, Respublikamıza salamlar söyləyirəm, qomlarıma salamlar söyləyirəm, Azərbaycan xalqına. Salamlayırıq sizi də, xoş gördük, həmişə belə gözəl məclislərdə görüşək inşallah. Özünüz təqdim edin. Mübariz. Aha, çox gözəl, təbriklərinizi işləyək. Çox sağ olun, sizə xoş gəlmişsiniz bugün bura. Çox sağ olun. Bugünkü gün hamıya aydındır ki, Çingiz müəllimin yubileyidir, 50 ilidir. O nedə də biz yanlışıq, onun burada uzun ömür, can sağlığı arzu etməyə, ona işlərində müvəffəqiyyətlər arzu edirik. Qəbulçunuz, bəyxun. Çox gözəl, biz də sizə uğurlar arzu edirik, siz də xoş gəlmişsiniz. Bildiyimə görə həm də qohumsuz. Biz dayıoğlu, bir oğluyuq. Təkcə yubileydən yubileyə, məclisdən məclisə gəlib gedirsiniz, yoxsa elə adi günlərdə də elə olur ki, vaxtınız onda qonaq gəlirsiniz və yaxud da qonaq çağırırsınız Çingiz müəllimə? Bəli, biz həmişə ünsiyyətdəyik. Gediş-gəlişimiz də var. Bir axsaqqal kimi nəyəsə məsləhət edirsiniz Çingiz müəllimə? İndi biz axsaqqal deyilik, biz onunla həm yaşıq. Bəli, mən ona görə demək istəyirəm. Bu məsləhətimiz də olur. Məsləhət edirik bir-birimizdən. Harada anlaşılmaz bir iş olanda məsləhətləşirik. Hər zaman mehribançılıq arzu edirəm. Canınız sağ olsun və salamlarınız kimlərə? Sağ olun, bütün Azərbaycan xalqına, sizin vasitənizdə də olsa, öz valideynlərimə, bacılarıma, qardaşlarıma, hamısına uzun ömür, can sağlığı arzu edirəm. Çox sağ olun, təşəkkür edirik. Biz də sizin valideynlərinizi, qohumlarınızı salamlayırıq. Buradan hər kəsə salam Azərbaycan söylüyürük. Əziz izləyicilər, Perm şəhərində qonaq gəlmişik. Gözəl yubileydən görüntüləri sizlərə təqdim edirik. Odur ki, salam Azərbaycana baxın. Salam Azərbaycan! Mən Azərbaycanlıyam. Perm
şəhərində yaşayan həm yerlimiz, Azərbaycan diasporunun sədri, çox hörmətli Çingiz İsayevin doğum günüdür. 50 yaşınız mübarək olsun. Çingiz müəllim Azərbaycan-Rusiya münasibətlərinin möhkəmləndirilməsi istiqamətində yüksək səviyyədə dövlət əhəmiyyətli layihələrə, tədbirlərə imza atıb. Həmçinin də Azərbaycan milli mənəvi dəyərlərinin, adət-ənənələrinin qorunub saxlanılması istiqamətində də böyük tədbirlər həyata keçirib. Perm şəhərində yaşayan bütün həmyerlərimiz və Salam Azərbaycan komandası adından çox hörmətli Azərbaycanın iki doğulunu Çingiz müəllimi təbrik edir, ona can sağlığı, uzun ömür və işlərində nailiyyətlər arzu edirik. Səbəbkarı ürəkdən təbrik edirəm. Allah canını sağ eləsin. İnşallah bu 50-nin üstünə bir 50 də gəlsin. Allah bütün qonaqlarımıza da ömür versin. O günləri görsünlər inşallah. Hər bir Azərbaycanlının köməyinə çatan bizim çox dəyərli, hörmətli Çingiz müəllimin ən gözəl gününə yığılmışıq. Öncədən təşəkkürümü bildirirəm ki, bizlərə həvalə elədi bu gözəl günü. Çox məsuliyyətli bir gündür. Çingiz müəllim artıq yanımızdadır. Çingiz müəllim, Ulu Tanrıdan sizə hər zaman can sağlığı arz edirik. Arz edirik ki, bu həyat kitabının 50 ilini bax necə vərəqləmişsinizsə, bundan sonra da 51-ci ilə keçəndə və daha sonra 50 il yaşayasınız, hər zaman amma xoşbəxt günlər qismətiniz olsun. İnşallah, buyurun. Axşamınız xeyir, əziz qardaşlar, əziz bacılar. Əziz qardaşlar, mən öncədən öz xalqımın qabağında özür istəyirəm. Ona görə ki, zənglər gəlir tez-tez. Çingiz müəllim, məni niyə çağırmamısan? Bu böyük bir məsuliyyətli bir işdir, mən bugün onu gördüm. Ona görə ki, İlxan qardaşım düz bir aydır mənə. Deyir, gəl keçirdə, deyir, amma qardaş, olmur. Cəmiyyət sədrinə alınmır bu. Ona görə ki, birini çağırırsan, birini çağırmırsan, insanlar incir. Ona görə də mənə biraz çətindir. Ona görə də burada olan hər bir Azərbaycanlı mənə dəyərlidir. Perm vilayətində yaşayan hər bir Azərbaycanlı mənim ürəyimdədir. Mən onları hamısını çox istəyirəm. Onların yanında bir kiçik qardaş kimi həmişə olmuşam, olacağım. Axırıncı nəfəsimə kimi. İndi sizə də ki, əziz qardaşlar, uzun ömür, can sağlığı arzulayıram. Arzulayıram ki, həmişə Azərbaycan xalqı həmişə yeyib içməkdə olsun. Həmişə xeyir işlərdə olsun. Şər Allah bizdən uzaq eləsin. Ona görə də gün o gün olsun ki, hər birinizin balanızın toyunda, nəvələrinizin toyunda yeyib içək. Həqiqətən bundan gözəl bir şey ola bilməz həyatda. Musiqi gəlir Çingiz müəllimin şərəfinə. Demə keçir günün ayın 50 yaşın əlin hələ. Ağ saslarda danışmaya 50 yaş nədir hələ. Demə keçir günün ayın 50 yaş nədir hələ.
həmkarımız Çingiz müəllim 50 il yubileyini qeyd edir və ürəyi istədi qardaşlar, bazılar buradadır. Hamınızla xoş gəlmisiniz. Səadət xanım, siz də xoş gəlmisiniz. Жизнам преподносит бесценные уроки. Чтобы жить красиво, мудро и богато, закрите глубоко в подвал свои пороки. Не надо получать кол сладкой дисциплины. Без дисциплины жизнь трудна. Ход и поныне другие ценности сегодня в моде. Но храни традиции, что предки подарили. Когда есть корень и фундамент крепкий, нам не страшны цунами, войны, сплетни. Как строй солдат? Xoş gəlmişsiniz hamınız. Afriki qardaşım 50-yə çatdı. Allah eləsin 100-ün keçirək. Bu günləri həm qardaşımın, həm həyət yoldaşımın, həm də mənim əziz balam Aygülün ad günüdür. Hamısını təbrik edirəm. Çingiz müəllimə mən bir üzrə qədər uzun ömür can sağ olun arzu edirəm. Bu iki gündə bu məclisi yaradıb. 50 illik, 50 il ömür. Onun bütün ömür boyu çəkdiyi əziyyətlərin, zəhmətlərin səbəbidir ki, bugün zaman buraya yığılıb, bu xalq buraya yığılıb. O, bildiyimiz kimi, Pirim şəhərinin, Azərbaycan cəmiyyətinin rəisidir. Allah onu uzun ömür versin, can sağ versin. Uşaq-uşaq yerlərində odunların ağını var, qaçanlara sığmayan şəhəti var, canı var. Qəhrəmanlar içində Rusiyadan, Azərbaycan və Azərbaycanlıların içindən Çingiz müəllim kimi həm yerlərimiz demək olar ki, müəyyən qədər çoxdur. Çingiz müəllim əsl Azərbaycanlıdır. Çingiz müəllim həmişə Azərbaycan xalqının və Azərbaycanlıların naminə Çingiz müəllim, birinci növbədə mən sizə uzun ömür can sağlar deyirəm. Arzu edirəm ki, o 50 olsun 100, siz yaşayasınız, sağlam yaşayasınız. O döyüşdüyünüz evlatların xoş günü görüb varını yersiniz. Arzu dinək, arzu dinək, Çingiz müəllim, al günün səni mübarək. Al günün, şan günün, mübarəkdir, mübarək. Al günün, şan günün, mübarəkdir, mübarək. Yürüyün mübarək.
Günün heç biri bir-birinə uyğun olmur. Hər yaş bir mərhələdir. Hər mərhələdə 12 ay. 12 ayda hər ay bir 30 gün. Təsəvvür elə ki, bu günlərin, gələcək günlərin hamısına xoşluq, şənlik, şadlıq gətirmiş olsun. Mən Çingizlə fəxr edirəm, həsəd aparıram. Nə dər deyirlər? Ради сына посади дерево, построй дом. Он все это достиг. Спасибо. Валер. Сау болыңдар. Çingiz müəllimi təbrik edirlər yubileyini. Yenə təbrik edir Çingiz müəllim sizə can sağlığı, uzun ömür, ailə səadəti, xoşbəxtlik arzu edirəm. Axşamınız xeyir. Çingiz müəllim təbrik edirik. Uzun ömür, can sağlığı arzu edirik. İnşallah həyatda bütün arzularınızı çatasınız. Təəssüf ki, deməli, ailədə 8 oğlanı, 2 dənə qızı. İkisi mənim yolumla getdi. Qızlar mənim yolumla getdi. Oğlanlar ancaq başqa yolu seçdilər. Это моя племянница, мои радости, которые там родные люди, фамилия Исаева. Вот, а теперь слово предоставляю, конечно, старшему брату. Bu yaşlılar halcın altı düşer.
Əziz izləyicilər, bu gözəl gündə mən istəyərdim ki, Çingiz müəllimin həyat yoldaşına söz verək. Həmçinin onun da ad günü olubdu. Təbrik edirik sizi. Sizə ailə saadəti arz edirik, qadın xoşbəxtliyi arz edirik və təbriklərinizi eşidək. Mən də həyat yoldaşını təbrik edirəm. Ona can sağlığı, uzun ömür arzu edirəm. Buradan da bacılarıma hamısına salam göndərirəm. Keçən evə verilişə baxmışdı. Baxmışdıq, çox yaxşı göründü. Sizdə veriliş nə təəssürat oyatdı? Çox yaxşı. Xoşunuza gəldi. Xoşuma gəldi. Çox sağ olun, təşəkkür edirəm. Allah sizə can sağlığı versin. Anamız buyursun bura zəhmət olmasa. Salamlayırıq sizə, xoş gördük. Arzularınızı işləyək. Sayın əzizəm, Çingizi təbrik edirəm. Uzun ömür, can sağlığı, ailəsini bir yerdə, Südabə xanımı təbrik edirəm. Bacılarımı, qardaşımı, qovum əqrəbimi, baldızımı, qaynım var, hepsi salam göndərəm. Çox sağ olun, təşəkkürümüzü bildirik və əziz izləyicilər, bizim digər xanımımız var burada. Здравствуйте. Ваша пожелание к Чингизу. Самое главное – здоровье, успехов в работе в дальнейшее. Ну и самого-самого хорошего. Мы его любим, очень-очень любим. Ermşah müəllim buradadır. Çingiz müəllimin böyük qardaşı, səhv eləmirəmsə. Hər zaman gözəl məclislərdə görüşək. Sizin də təbriklərinizi eşitək. Mən şadam ki, mənim belə hörmətli qardaşım var. Mən arzu eləyirəm ki, onun can sağlığı, uzun ömür versin. Xoşbəxtlik, xoşbəxtlik olsun. Çox sağ olun. Sağ olun. Salamlarınız kimlərədir? Salam verirəm hamısına, hörmətli qardaşlar. Dostumuz, qardaşımız, el oğlumuz, Azərbaycan cəmiyyətinin sədri, hörmətli axsaqqalımız Çingiz müəllimin 50 illik yubiley məclisinə yığışmışıq. Söz kiməsə çatar, kiməsə çatmaz, bunun fərqi yoxdur. Ən əsası odur ki, Çingiz müəllimə qəlbən yaxın olaq. Çünki Çingiz müəllim hər bir Azərbaycanlının arxasında dura biləcək qədər qüdrətə malikdir. Çingiz müəllimə diplom. Bir güzel alkışlar gelsin. Yani metal 50 yıllık yübileye olsun bir can sağlığı. Ay çok sağ ol. Güne gün olsun ki Çingiz müəlliminin 100 illiğini getiriyor. Ve bu minivalla onu indirdik ve onu tebrik ediyorum. Ben sana uzun ömür. Hoş bekliyi öyle seyretti. Ben üstümüz ay kendi, kendimiz kendi.
Əziz nəyəcilər, bugünkü gözəl məclisimizdə bax beləcə başa çatdı. Arzu edirik ki, Çingiz müəllim, inşallah ki, 50 illik kitabınızın bu vərəqlərini hansı ki səhv eləyirsiniz, vərəqləyirsiniz, bu kitabın 70-ci, 90-cı, 100-cü səhifəsini vərəqləyəndə belə gözəl məclislərdə bizi dəvət edəcəksiniz inşallah. Çox sağ olun, Sadəq xanım. Gəldiyinizə görə sizə də yaxşı yol, uzun ömür, can sağlığı arzu edirəm. Çox sağ olun. Əziz nəyəcilər, verilişimiz bax beləcə başa çatır. Hər zaman Salam Azərbaycan verilişini izləyin. Bax beləcə ömürdən hər günümüz gedir. Və Çingiz müəllimin də 50 illik yubileyini məhz Salam Azərbaycan verilişi sizlərə təqdim elədi. Arzu edirik ki, hər zaman Çingiz müəllim uzun ömürlü olsun, canı sağ olsun, ailəsi ilə hər zaman xoşbəxt olsun və ən əsası isə oğlanlarının toyunu görsün, baba olsun inşallah və belə gözəl arzularla verilişimizi başa çatdırırıq. Hər zaman Azərbaycan xalqına toylu büsatlı gözəl günlər arz edirik. Doğum günündə mən həmişə fəxr etmişəm, bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Axşamınız xeyir olsun, əziz televiziya tamaşaçıları. Biz sizləri Yekaterinburq şəhərinə salamlayırıq. Azərbaycan üçün çox uğurlu bir il olur. Allah sizə uğurlar qismət eləsin. Ay Şahid müəllim, gəlin bir yanımıza, xoş gördük, salamlayıram. Ən çox bişirdiyimiz Azərbaycan mətbəxidir.